İnanıram ki, bugün çox ehtiyacımız olan bir mövzudur, səbir mövzusu. Ona da çox ehtiyacımız var ki, çünki çox problemlər var, insanların başı çox qarışıqdır. Çünki zaman sıxlaşıb, çünki hadisələr sıxlaşıb, çünki stresin, depresiyanın qalib gəldiyi bir zamanda yaşayırıq. Ona görə də bizim daha çox səbrə ehtiyacımız var. Həzrət İmam Şafinin bir sözü var, deyir, sadəcə Quran-ı Kərimdən Asr surəsi nazil olmuş olsaydı, insanların fəlahı üçün, müminlərin qurtuluşu üçün kifayət eləyərdi, deyir. Çünki orada iman edənlərdən sonra səbr edənlərə müjdə verir Allah. İman edənlər, sonra səbr edənlər və səbrə təşviq edənlər, səbrə tövsiyə edənlər. Həzrəti İmam Əlinin də bir sözü var ki, deyir, səbr imanda bədənlə baş kimidir. Yəni, baş səbr olacaq, bədən iman olacaq. Onsuz iman olmaz. Yəni, çox ehtiyacımız var, səbrə çox ehtiyacımız var. Çünki çox problemlərimiz var. Amma səbr təkcə problemlər qarşısında göstərilən bir duruş deyil. İbadətlər qarşısında da səbir öyrədir dinimiz bizə. Masiyyətlər və günahlar qarşısında da səbir öyrədir dinimiz bizə. Çünki hər tərəfdə günah var, hər tərəfdə problem var, hər tərəfdə şeytan, insu şeytanlar var və hər tində bizi gözləyən, bizi cəhənnəmə çağıran dəvətçilər var. Onlara qarşı göstəriləcək səbir önəmlidir. Deyə bilərik ki, Peyğəmbər Əfəndimiz Aleyhisselatü Vesselam'ın gözəl bir hədisi var bundan bağlı. Əcəbənli əmril mümin deyə başlayır. Müminin durumu çox qəribədir, deyir. İn əsabətu darra'u fəsabara fəkənə xayran ləh. Əgər başına bir problem gəlsə, bir problemlə qarşılaşsa, ona səbr eləsə, onun üçün xeyri olmuş olacaq, deyir Peyğəmbər Əfəndimiz Aleyhisselatü Vesselam. Demək ki, biz hər hansı bir dezavantajı özümüzə avantajı çevirə bilərik. Hər hansı bir problemi özümüzə qarşı, öz lehimizə çevirə bilərik. Nə ilə? Elədiyimiz səbirlə. Və ən əsabətu sarra'u fəşşəkəra fəkənə xayran lə. Yəni, başında bir gözəl bir şey gələrsə, ona şükr eləyər. Yəni də onun üçün xeyir olmuş olar. Quran-ı Kərimdə Allah-u Teala çox-çox yerlərdə müminləri səbrə təşviq eləyir. Vallahu yuhibbu sabirin ayetlerin birini söyleyeyim size. Vallahu yuhibbu sabirin. Allah sabredenleri çok sever. Sabiru ve rabitu. Devamlı olarak sabirde yarışın, sabretmekte yarışın ve birbirinizden de ayrılmayın. Rabite içerisinde, devamlı alaka içerisinde kalın. İstainu bis sabr. Başka bir ayet. Sabirle Allah'tan yardım isteyin. Bizim herhangi bir mevzu karşısında gösterdiğimiz sabir Allah'tan yardım isteme talebidir. O da bir duadır. Bu da səbirə başqa bir yanaşma. Elə etdiyimiz səbir Allaha qarşı etdiyimiz bir duadır yəni. Bəli, istəinu bi sabr, Allahdan yardım istəyin səbirlə və salə və dua ilə Allahdan yardım istəyir başqa bir ayətlərdə. Bəli, sadəcə bunu düşünə bilərik. Başımızda çox problemlər var, çox sıxıntılar yaşaya bilərik. İbarətlərə qarşı çətinlik çəkə bilərik. Günahlara qarşı duruşumuzda çətinliklər çəkə bilərik. Bu gün onun günüdür. Bu gün günahların günüdür. Bu gün sıxıntıların, problemlərin günüdür. Bu gün hər kəsin başının dərdə, hər kəsin başının problemə qarışdığı bir gündür. Bilsək ki, yanımızda Allah var, onda biraz rahatlayacaq əslində. Çünki İnnallaha məəssabirin ayəti və müjdəsi var. Allah səbredənlərlə bərabərdir. Bəli, əgər biz mümin isək, demək ki, səbr etdiyimiz üçün müminik. Mümin səbr edən deməkdir. Kəlmə mənası etibarlı deyil. Mümin səbr edəndir. Səbr etdiyi üçün o mümindir. Çünki günahlara qarşı səbr etdiyi üçün mümindir. Əgər günahlara qarşı səbr etməsə, hər günaha yelkən atsa, o mümin olmaz. O müsəlman olmaz. Əgər mümin ibadətlərə qarşı səbr eləyən mümindir. Namaz qılmaq asan bir məsələ deyil həqiqətəndə. Bir mümin namaz qılırsa, o nəfsinə qarşı mübarizə aparır və səbr edir. Ona görə mümindir. Bəli, hər səbr etdiyimizdə Allah bizim yanımızdadır. Allah hər zaman bizim yanımızdadır. Bizə şah damamızdan daha yaxındır. Allah müvəffəq eləsin səbr etməkdə bizə.